Ötən il 450 mindən çox məhkəmə qərarının icrası təmin edilib. Hüquqi və fiziki şəxslərə 1 milyard 150 milyon manatdan çox vəsait ödətdirilib. Ədliyyə Nazirliyinin ötən ilin yekunlarına həsr olunan iclasında bu barədə məlumat verilib. Ədliyyə Naziri Fikrət Məmmədov diqqətə çatdırıb ki, 2018-ci ildə 1800-ə yaxın normativ hüquqi akt layihəsi hazırlanıb. 3300-dən çox akt hüquqi ekspertizadan keçirilib. Qanunvericiliyin elektron bazalarına 6200-ə yaxın sənəd daxil edilib. Ölkə başçısının cəza siyasətinin humanistləşdirilməsinə dair sərəncamına uyğun olaraq, məhkəmələr tərəfindən 6000-ə yaxın məhkum haqqında sənədlərə baxılaraq təmin edilib. 4200-dən çox məhkum cəzadan tamamilə azad olunub və ya cəza müddətləri azaldılıb. Həmçinin ötən il 4,4 milyondan artıq notariat hərəkəti rəsmiləşdirilib. Vətəndaşlıq vəziyyəti haqlarının dövlət qeydiyyatı ilə bağlı 317 minə yaxın əməliyyat aparılıb. Daşınmaz əmlakla əlaqədar müqavilələr üzrə isə notariuslar tərəfindən 50 milyon manata yaxın vergi dövlət büdcəsinə köçürülüb.